الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، السلام عليكم ورحمة الله وبركاته kardeşler. Yüce Allah'ın müvaffakiyeti ilə qəlblərin islahı haqqında olan hədisləri oxumağa davam edirik. Bugünkü mövzumuz qəlbləri hərəkətə keçirənlər. Qəlblərin hərəkəti, qəlbləri hərəkətə keçirənlər haqqında olacaq. Yəni qəlblərin hərəkəti var və bu qəlbləri hərəkətə keçirənlər var. Ənəs ibn Məlik radiyallahu anhu deyir ki: "Cəə raculun ilə Rasulullah sallallahu aleyhi və səlləm." Bir kişi deyir Peyğəmbər sallallahu aleyhi və səlləm yanına gəldi. Fəqal. Və dedi: "Ya Rasulullah, mətəs-sə'ə?" Ey Allahın Rasulu, ey Allahın elçisi, qiyamət nə zamandır? Yəni saat nə zaman? Yəni qiyamət saatı nə zamandır? Nə zaman qopacaq? Qal, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki: "Və mə ə'dəttə lis-sə'ə?" Sən qiyamət saatı üçün nə hazırlamısan? Nə hazırlamısan deyir. Qal, kişi deyir ki: "Hubballahi və rasulihi." Allahı və onun rəsulunu sevməyi. Yəni Allahı sevirəm, onun rəsulunu sevirəm. Qal, fə innəka ma'a man əhbəbtə. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sən həqiqətən sevdiyinlə bərabərsən. Qal Ənəs radiyallahu anhu. Ənəs radiyallahu anhu deyir ki: "Fəmə fərihnə ba'dəl islami fərhan əşəddə min qavlin nəbiyyə sallallahu aleyhi və səlləm fə innəkə ma'an mən əhbəbdə." Deyir ki, biz İslamdan sonra Peyğəmbər sallallahu aleyhi və səlləmin sən sevdiyinlə bərabərsən sözündən daha böyük bir şeyə sevinməmişdik. Yəni, ən böyük sevincimiz İslam olmuşdu. Ondan sonra ikinci ən böyük sevincimiz bizi sevindirən bu oldu. Peyğəmbər sallallahu aleyhi ve sellem bu sözü. Qala Ənəs radiyallahu anhu. Ənəs radiyallahu anhu ardınca deyir ki: "Fəənə uhibbullaha və rasuləhu və Əbə Bəkrin və Umar." Və mən də Allahı, onun rəsulunu, Əbu Bəkri və Öməri sevirəm. "Və ərcu ən əkunə ma'hum və in ləm ə'məl bi ə'məlihim." Və ümid edirəm ki, onlarla bərabər olaram, yəni istəyirəm onlarla bərabər olam, hətta onların əməlini etməsəm də. Yəni onların əməlini etməsəm də istəyirəm onlarla bərabər olam, çünki mən onları sevirəm. Muttafaqun aleyh. Bu hədisi Buxari və Müslim rivayət ediblər. Və yenə də Ənəs radiyallahu anhu deyir ki, "Ənənəbiyyə sallallahu aleyhi və səlləm daxala alə şəbbin və huva fil məut." Peyğəmbər sallallahu aleyhi və səlləm bir gəncin yanına daxil olur və o ölüm yatağındaydı. Yəni ölüm anındaydı. Ölürdü artıq. Fəqal: "Keyfə təciduk?" Peyğəmbər sallallahu aleyhi və səlləm ona sual verir. Deyir ki, özünü necə hiss edirsən? Yəni özündə nə tapırsan, nə görürsən? Qal: "Ərcullah ya Rasulallah." Ey Allahın Rasulu, Allahı ümid edirəm deyir. "Və əxafu zunubi." Və günahlarımdan da qorxuram. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm. Allah elçisi sallallahu aleyhi və səlləm ona deyir ki: "Lə yəctəmi'ani fi qalbi abdin fi mithli hədəl məvtin illə ə'tahu allahu mə yərcu və əmənəhu mimmə yəxaf." Elə bir qul yoxdur ki, onun belə bir məqamda qəlbində bu iki şey cəm olsun və Allah onun ümid etdiyini ona verməsin və onun qorxduğundan da onu əminaman etməsin. Yəni, o nədən nəyi ümid edirdi? Allahı. Yəni, Allahı ümid edirsən, sən Allaha qovuşduracaq Allah səni və günahlarından da qorxur, günahlarından da nəyəcək? Qoruyacaq onu. Bu hədisi də İmam Tirmizi və Nəsai rivayət edib və həmçinin İbn Məcə. Deyir ki, deməli, Şeyx Abdurazaq Əlbədir, Hafizəvullah, bu deyir, iki hədisdə Allahla görüşə hazırlıq üçün üç dənə əzəmətli deyir, burada nə deyir, məsələ var. Bir, əl-xub, iki, əl-raca, üç, əl-xavf. Birincisi deyir, sevgi, ikincisi ümid, üçüncüsü də qorxu. Bu iki hədisdə deyir, bu nədir? Bu üç əsas cəm olub,
Bunlar da Allah'la qarşılaşmaq üçün, Allah'la görüşmək üçün nədir? Ən xeyirli azuqədir deyək. Ən xeyirli nədir? Hazırlıqdır. Birincisi Allah Təbaraka və Təalanı sevməkdir. Yəni sevgi deyəndə Allahı sevmək nəzər tutulur. Və ikinci ümid deyəndə Allaha ümid etmək nəzər tutulur. Və qorxu da dedikdə yenə də Allah Azza və Cədanın qorxmaq nəzər tutulur. Və bütün ibadətlər və itaətlərdə deyir, bu üçü mütləq olmalıdır. İstənilən bir itaət, istənilən bir ibadətdə mütləq bu üçü olmalıdır. Necə ki deyir, Allah Azza və Cəllə sevgi haqqında deyir ki, وَالَّذ۪ينَ آمَنُوا أَشَدُّ حُبًّا لِلَّهِ İman edənlərə gəldikdə isə onların Allah sevgisi daha şiddətlidir. Yəni onlar Allahı daha çox sevirlər. Bəqərə surəsi 165. Və həmçinin Allah Azza və Cəllə ümid haqqında deyir ki, وَمَنْ يَقْنَتُ مِنْ رَحْمَةِ رَبِّهِ إِلَّا الضَّالُّونَ Hak yoldan azanlardan başqa Rəbbinin rəhmətindən kim ümidini üzər? Yəni bunun mənası nədir? Yəni hak yoldan azanlardan başqa heç kim Allahdan rəhmətini üzməz. Allahdan rəhmətini üzənlər kimlərdir? Hak yoldan azanlar. Hicr surəsi 56-cı ayə. Və həmçinin Allah Azza və Cəllə qorxu haqqında deyir ki, Əfəəminu məkrallah, fələ yəmənu məkrallahi illəl qavmul xasirun. Yoxsa deyir onlar Allahın hiləsindən ehtiyat etmirlər. Allahın hiləsindən ancaq ziyana uğrayanlar ehtiyat etməzlər. Yəni özlərini əminamanlıqda hiss edərlər. Yəni onlar Allahın hiləsindən özlərini əminamanlıqda hiss edirlər. Bu ancaq ziyana uğrayanların işidir. Əraf surəsi 99-cu ayə. Yəni bu üç ayədə nə var? Həm sevgi, ümid və qorxu haqqında Allah Azza və Cəllə xəbər verir. İsra surəsinin 57-ci ayəsində isə Allah Azza və Cəllə bu üç xislətin üçünü də bir ayədə cəm eləyir. Buyurur ki, Allah Azza və Cəllə Ulaikellezine yed'un yebtagun ila rabbihimul vesilete eyyuhum aqrabu ve yercun rahmete ve yahafun azabe. İnne azabe rabbike kana mahzura. Onların yalvardıkları məbudların özləri də Rəbbinə hansı daha yaxın olacaq deyə vəsilə axtarırlar. Yəni o məbudlar, müşriklərin ibadət etdiyi məbudlar belə. Onun rəhmətini umurlar. Onun əzabından qorxurlar. Həqiqətən Rəbbinin əzabından qorunmaq, həqiqətən Rəbbinin əzabından qorunmaq gərəkdir. Və sonra şeyx buyurur ki, bu sevgidən danışdıqda ən birinci sevgidir Allahı sevmək. Bu deyir sevgi ibadətdə bədəndə ruhun misalındadır. İbadətdə sevgi bədəndə ruhun misalındadır deyir. Nəfsi deyir hərəkətə keçirən, onu ibadətlərə, itaətlərə təşviq eləyən, yönəldən məhz o sevgidir. Və həmçinin Allahın sevmədiyi işlərdən qulu uzaq tutan da məhz o sevgidir. Həmən o sevgi ibadətin nə idi? Əsasıdır və ruhudur. Əgər deyir, həmən o sevgi olmasa, qul itaətləri, ibadətləri eləyə bilməz. Bunu gerçəkləşdirə bilməz. Deməli, bu nədir? Əsasdır. Sonra gəlir, var raca. Ümid isə deyir, nəfsin öndəridir, nəfsin lideridir, başçısıdır. Sevgi hər bir şeyin əsasıdır. Ümid bəsləmək nədir? Nəfsi idarə edəndir. Deyir ki, həmən o doğru yolu tutmaq üçün, doğru yolda sabit qalmaq üçün mütləq bu lazımdır. Qorxu da deyir, idarə eləyəndir. Haramlara, qadağalara girməkdən nə edir? Onu qoruyur, qorxu. Əngəl olur haramlara, qadağalara girməyə. Vahb ibn Münabbih rahimullah deyir ki, Ən-nəfs kənufusid-dəvvab. Sözə bax. Deyir, insanda olan o nəfs, heyvanlarda olan nəfs kimidir. İnsanda olan nəfs, heyvanlarda olan nəfs kimidir. Vəl-imanu qaid. İman isə deyir, başçıdır. Vəl-amalu sa'iq. Əməl isə deyir, sürücüdür. Vən-nəfsu harun. Nəfs deyir, asidir, inatçıdır. Fikir ver. Deməli, insanlarda olan deyir, o nəfs nədir? Heyvanlarda olan nəfslər kimidir və asidir, inatçıdır. Dikbaşdır.
insanın o nəfsi. İman başçıdır, əməl də deyir, onu idarə eləyəndir. Əgər deyir, başçı səhlənkar yanaşarsa, o nəfs deyir, onu idarə eləyən sürücüyə baş qaldırar, ona qarşı çıxar. Əgər deyir, sürücü səhlənkarlıq eləyərsə, bu zaman deyir, o haqq yoldan azar. Bunu deyir, Əcuri rəvayət edib, Ədəbun Nüfusda kitabın adıdır. Nəfslərin ədəbində. Görün necə gözəl, belə deyək ki, bənzətmə eləyir, bax. Bir şeyə bağlamır da hamısını. Fərqli-fərqli şeylər var. İnsanın nəfsi var. Bax, o nəfsi inatkar, dikbaş, asi adlandırır. Və heyvanlarda olan nəfs kimi adlanır. Yəni ki, hər şey istəyir də. Heyvan nətərdir? Heyvanda özünü tərbiyə edə bir şey var. Ürəyi nə istəyir, onu eləyir, düzdür. Əgər sən o nəfsi, yəni bu şeyxin sözündən, alimin sözündən mən onu başa düşürəm. Yəni, əgər sən o nəfsi öz başına bıraxsan, o heyvan kimi hər istədiyinə yönələcək. Yemək istəyirsə, yiyəcək. Nəsə başqa bir şey istəyirsə, başqa bir şey eləyəcək də. Onun üçün heç bir əngəl, hədd yoxdur. Çünki, nə deyək, ancaq o nəfsinə tabedir. Amma insanı heyvandan fərqləndirən, bax, onun o imanıdır. Onun o nəyidir? Əməlidir. İmanı onun nəyidir? Deyir? Başçısı kimidir. Həmən elə bir ki, o nəfsə rəhbərliyə eləyir imanı. Və həmçinin əməli. Əməli də sürücüsüdür. Onu idarə eləyir yəni. Amma nəfs eyni yerindədir. O yenə asidir, dikbaşdır. Əgər o imanla, başçı olan imanla, o imana tabi olan sürücü, birgə, o nəfsiyyət hakim olmasa, onu idarə etməsə düzgün bir şəkildə neynəyəcək? Yoldan çıxacaq, mütləq. Artıq nəfs qalib gələcək, nəfsin istədiyi baş verəcək, istədiyini eləyəcək. İmanda zəif olsa, yəni o başçı səhlənkarlıq eləyir. Sürücü nəfsə tabi olasın. Bəli, sürücü bu zaman o əməl, sağ ol, bax, sən gözəl. Sürücü nədir? Əməldir, deyir. Əməl bu zaman imana tabi olmayacaq, həmən o nəfsə tabi olasıdır. Nəfsə tabi olanda da haqq yoldan sapasıdır. Nə gözəl bənzətmədir, görsən. Deməli, əməl nədir? Əməl idarə altındadır. Ya nəfsin idarəsi altındadır, ya da imanın idarəsi altındadır. Nə zaman ki iman güclüdür, əmələ, nəfsə hakimdir, bu zaman doğru yoluna sabit gedir. Nə zaman ki iman zəifləyir, İmanda bir səhlənkarlıq olur, boşluq olur, çünki o dedi başçıdır. Başçıda boşluq olanda nə olur? Sürücü başı öz başına qalmağa və nəfs ona qalib gəlir. Subhanallah, Allah qorusun. Və İbn Teymiyyə rəhməhullah deyir ki, elmdir, başçıdır, əməl deyir, sürücüdür, əməl, artıq onu aparan odur. Və nəfs də deyir, yenə də deyir, hərondur deyir. Nəfs nədir? Asidir, dik başdır nəfs. Əgər deyir, başçı, yəni elm. Başçı biraz deyir, taqətsizlik göstərərsə, zəiflik göstərərsə, onun sürücüsü, idarəçisi, yəni əməl, heç vaxt doğru yolda ola bilməz. Və sürücü də deyir, səhlənkarlıq eləyərsə, onun başçısı doğru ola bilməz. Deməli, elmlə əməl nədir? Bir-birinə bağlıdır. Bir-birini eləyir, tələb eləyir. Elm əməli tələb eləyir. Elmdə səhlənkarlıq olarsa, bildiyini bilməzdən gələrsə, məsəl üçün, əməldə xələl ortaya çıxır. Əməldə xələl ortaya çıxanda, nəticədə yenə də elmdə zəiflik yaranır. Yəni, bir-birini nə edir bunlar? Ya gücləndirir, ya da zəiflədir. Əgər deyir, elm zəifləyərsə, o yolu tutan da nə edir deyir, heyrət içərisində qalar və çaşar, nə edəcəyini bilməz. Bildiyin bir şeyə səhlənkar yanaşarsansa, əməlin çaşbaş qalır. Əməl çaşır, bilmir neynəsin. Çünki bildiyində səhlənkarlıq eləyir. Sonra artıq əməl də yoldan çıxır, xəta bir işlər görür. Amma elm bilir ki, o bilə-bilə bilinçli halda, bilir ki, səhv eləyir. Artıq bu zaman bilinçli halda elə bil ki, insan neynəyir? Haqq yoldan çıxır. Niyə? Çünki o əməlin üzərində başçı olan o elm, insanın o bilgisi əməllə təsir etmir.
bildiyinə əməl etmir. Ona görə əməlsiz də insan olmur axı. Bildiyinə əməl etmədiyinə görə, haqq bildiyinə əməl etmədiyinə görə əməl də baş verir istər istəməz. Bu zaman nə baş verir? Batil əməllər baş verir. Artıq insan bilə-bilə haqq yoldan azır. Bilir ki, bu doğru yol deyil, amma o yoldan gedir. Bilir ki, xətadı yenə eləyir. Allah qorusun, bax fikir ver. Bir var, heç bilməyəsən, bir də var, bilirsən, sadəcə səhlənkar yanaşırsan, bildiyi və əməl etmirsən. Bu zaman bildiyi və əməl etmədiyin zaman haqq bildiyi və batil bildiyin əməl ortaya çıxır. Batil bildiyi artıq eləyirsən. Artıq sən ona qarşı dura bilmirsən. Çünki nəfs nədir? Onu idarə eləyir. Nəfs də nədir? Asi dikbaş bir heyvan kimidir. Sən artıq onu idarə eləyə bilmirsən. Ona görə deməli, nə eləmək lazımdır? Hər şeyin başı elmdədir. Bildiyi və gərək nə eləyəsən? Bildiyin üstə möhkəm olasan, məcbur eləyəsən nəfsi ki, bildiyi və əməl etsin. Haqq bildiyi eləsin. Əgər sən nəfsivi məcbur etməsən, harın, dikbaş heyvan kimi olan o nəfsi. Artıq o nəfs sənin əməlivi nə eləyir? Bu zaman sənin batil bildiyi və yönəldir. Bilirsən ki, batildir, artıq o nəfs sən zəiflik göstərdiyin üçün haqda səni batilə yönəldir. Allah qorusun. Ona görə bəzən, məsələn, görürük ya, kimisə deyir, ya, bu bilir axı, bu bilir axı, bu doğru deyil də, bu səhvdir, eləmək olmaz. Amma niyə eləyir? Bax, görsən, düsturunu alimlər əlhəmdülillah verib. Deməli, nədir? Əsas insanda, bəli, bu üç şey var. Sevgi, ümid, qorxu. Bütün əməllərdə bu nədir? Əsasdır. Sevgi ruh kimidir. Ümid başçı kimidir. Və qorxu da nədir? Sürücü kimidir. Sən nə edir? Qoymur haramlara girəsən. Əgər bunların hər hansı birində bir naqislik baş verərsə, fəsad baş verir. Və uca Allahdan dilərəm bizdə eşidib faydalanardan etsin. Allah subhanahu taala bizləri haqqı sevməyi, haqq əhlini sevməyi bizlərə müvəffəq eləsin ki, onlarla bərabər olaq. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, فَإِنَّكَ مَعَ مَنْ أَحْبَبْتَ Sən həqiqətən sevdiyinlə bərabərsən. Allah s.ə.v. bizləri Allahı sevməyi, haqqı ilə sevməyi müvəffəq eləsin. Allahın Rəsulunu sallallahu aleyhi ve sellemi sevməyi müvəffəq eləsin. Ondan sonra da haqq əhlini, alimləri, əhl-i sünnəni sevməyi bizə müvəffəq etsin ki, qiyamət günü də onlarla bərabər olaq. Hətta bu dünyada da onlarla bərabər olaq. Allahım və batili bilməyi və ondan uzaq durmağı da bizlərə müvəffəq eləsin və Allah Subhanahu taala bizləri nəfsimizin hakimiyyətindən qurtarsın. Nəfsimizin köləliyindən bizləri qurtarsın. Onu bizim idarəmizə versin. Biz onu idarə eləyək. Ağlımızla, imanımızla, ümidimizlə nəfsimizi idarə eləyə bilək. Nəfsimizi bizə qələbə çalmağa müvəffəq eləməsin Allah. Allahumma amin. Subhanakallahumma hamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və etubu ilayk.